Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Gözəl müğənnimiz konsert vermek için Rusya'ya yollanıb. Rusya'da Mətanət İskəndərli qənd sındırdığı videosunu Instagram hesabından sevənləriyle paylaşıb. Kısa zaman ərzində müğənninin bu paylaşımına minlərcə bəyəni və şərh gəlib. Sözü gedən video görüntünü sizlərə təqdim edirik. Buyurun izləyin. Təsəvvür edeyim. Oradan bura gəlmişəm ki, qət doğrayım. Qət doğramağa gəlmişəm. Hamı deyəcək görəsən, ay, düşdü yerə. O vaxt uşaq vaxtı da belə idi. Nənəm həmişə doğrayırdı. Qət doğrayırdı. Dedim, ay nənə ver, mən doğrayım. Ay, həmişə belə olanda əsəbləşirdim. Düşdü yerə. Bütün aləmi qənd elədim. Hə, deyirəm, bu gecədə nənəmi yuxuda görmüşəm, elə yuxum elə buyurmuş. Təsəvvür eləyin. Təsəvvür eləyin. Azərbaycanda heç adama evlərdə rast gəlmir, belə bir şey. Moskvada yat doğrayan tapmışam. Bir Azərbaycanın evində qonağam məni. Gözəl bir ailədə məni qonaq çağırıblar. Görürsünüz, oturum qət doğrayıram. Gör, nə gözəldi. Yadımdan çıxıb, nə həmişə bilmirəm, ona nəsə bir qəribə bir ad deyirdi. Nə deyirdilər? Axır, nə bilim, tabaqça deyirdilər, nə deyirdilər, qəməkeş deyirdilər, bilmirəm. Deyirəm, amma necə maraqlıdır, necə gözəldir. Hər şey saf, dəmiz. Təbii. Təbii. Heyf deyildi əvvəlki insanlar. İndi hər şey. Zahir çıxdı hər şeyin. Neysə, ömrümüz həmişə bu qənd kimi şıb-şirin olsun. Əziz məni sevənlər, inşallah görüşmək ümidi ilə. Sağ olun. Görürsünüz, oradan bura gəlmişəm. Moskvada qət doğrayıram.